Füzuli şəhərində göz xəstəliklərindən əziyyət çəkən sakinlər bu gün səyyar klinikaya üst tutdular. Səhiyyə Nazirliyi və Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzi tərəfindən təşkil olunan 2 günlük oftalmoloji səyyar müayinələr vətəndaşlar üçün faydalı oldu. Oftalmoloq mütəxəssislər yerindəcə operativ şəkildə sakinləri müayinə edərək onların görmə problemlərinin aradan qaldırılması üçün müalicələr təyin etdilər. Sağ olsunlar ki, bizi yaddan çıxartmırlar, daimi bizə qayğı göstərirlər. Zərfə Əliyev adına klinikada nümayəndələr gəlib gözümüzü yoxlayırlar. Dedilər ki, əməliyyat olunmalıdır gözün. Bir gözüm əməliyyatlıqdır, bir gözü biraz yaxşıdır. Bugün mən, yoldaşım, uşaqlarım bugün bu xidmətdən yararlandıq. Lazım məsləhətlər gördülər, müayinədən keçdik və bir müalicədən sonra yenə təkrar müayinəyə gəlməyimizi söylədilər. Təşəkkür edirik adət üzrə, çox sağ olsunlar. Tibbi aksiyanın ilk günündə 100-dən artıq sakin oftalmoloji müayinədən keçdi. Müayinələr əsasında vətəndaşlarda əsasən miopik astigmatizm, allergik konyuktivit, quru göz sindromu və digər göz xəstəlikləri aşkar olundu. Aksiyamız 2 gün davam edəcək, təxminən 200 xəstə müayinəsi nəzərdə tutulmuşdur. Aparılan müayinələrdə əsasən refleksiya qüsurları, katarakta, glaukoma, gözü patologiyaları üstünü təşkil edir və müalicələr yazılır. Lazım olan daha ağır patologiyalar üçün Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinə dəvət olunurlar. Qeyd edək ki, bu aksiya görkəmli alim oftalmoloq akademik Zərifə Əliyevanın anadan olmasının 101 illiyinə həsr olunub. Səhiyyə Nazirliyi işğaldan azad olunmuş ərazilərə böyük qayıdış proqramı çərçivəsində digər rayonlarda da tibbi müayinələrin və maarifləndirici tədbirlərin keçirilməsini davam etdirəcək.